Paytaxtda güclü yağışdan sonra Azərsu Holdingin reklamları hərəsi bir tərəfə baxır. Külək öz istiqamətinə görə reklamların tərəfini dəyişdir. Hərəsi bir tərəfə baxır, gördünüz. Hətta güclü yağışdan gördüyünüz kimi stopa dəyilibdir. Nəinki reklam. Yəni, hal-hazırda yağış yağır, kəsməyib yağış. Gördüyünüz kimi sağa tərəf reklam öz istiqamətini dəyişib. Burada da düz şəkildə dəyişib öz istiqamətini. Əslində qalsa bir reklam yola tərəf baxmalıdır. Külək nəticəsində, yəni küləyə tərəf dönübdür.